İş həmişə var, işləmək istəyən insan üçün. Məsələn, çox da ənənəvi olmayan bir kənd təsərrüfatı sahəsindən danışacağıq. Dovşançılıqdan, dovşançılıq təsərrüfatından, hansı ki, bir şəxs 300-dən çox dovşan saxlayır və bildirir ki, yaxşı da qazancı var. Hobbisini həyat tərzinə çevirib. Artıq 6 ildir ki, dovşançılıq təsərrüfatı ilə məşğuldur. Təsərrüfat sahibi əvvəlcə bu işə cəmi 2 dovşanla özünü ətlə təmin etmək məqsədi ilə başlayıb. Daha sonra isə onların sayını artırıb. Hazırda təsərrüfatda 4 cins dovşan saxlanılır. Yəni 3 cins ətli sortlardır ki, bu əsas cinslərdən biri Kaliforniya cinsidir. Yəni 12 başqa-başqa xətlər var. Venski mavi cinsidir, 5 başqa xətlər var, yəni yad xətlər. Yaponiya cinsidir ki, Yapon cinsi. Bütün Şimali Qafqazda deyərləm ki, heç yəni bir yerdə olmayan bir cins. Çox nadir bir dovşan növüdür ki, biz onu tapıb gətirmişik. Dovşanlar əsasən quru yonca və yemlə qidalanır. Təsərrüfat sahibinin əsas məqsədi isə bu ətin üstünlüklərini çatdırmaqdır. Çünki ölkəmizdə dovşan əti yeyilmə ənənəsi o qədər də geniş yayılmayıb. Bu çox gözəl ətdir. Sadəcə bizdə bunu tanımırlar. Biz də bunu tanıdaq ki, bu gördüyümüz işin, bu çəkdiyimizin əziyyətin əvəzində ən azından tələbat olsun buna. Xarici ölkələrdən gətirilən heyvanların hər birinin öz sənədi var. Təsərrüfatda 300-dən çox dovşan saxlanılır, onların hər biri müxtəlif ölkələrdən gətirilib. Bu dovşan isə Rex cinsinə aiddir və Rusiyadan gətirilib. Belə ki, il ərzində 5 dəfə olmaqla hər bir dovşan 8-10 bala verir. Elə buna görə də çox gəlirli sahələrdən biri hesab olunur. Təsərrüfatda saxlanılan Kaliforniya cinsinin diri çəkisinin 60-62% ətə hesablanır. Qeyd edək ki, dovşan ətinin qiyməti 10-12 manat arasında dəyişir. Xüsusən diabet xəstələri bu əti rahat şəkildə yeyə bilərlər.